Mən qar yağacaq. Ana, sənin proqnozlarından keçmə. Allahım çarabatda deyirdi də. Mən şey proqnozun yerində işləyirəm. Ha, yaxşı. Hamıya salamlar. Mən özüm çıxan sapaşqalım. Anacığımla birlikdə. Anacığım demə. Sizi salamlayıram. Anacığım, anacığım. Ana, başlamışıq. Bir, nə iki, başlamışıq? Gördünüz, eşitmişiz gedirəm. İndi başlayıq. Bir, doğumunuzu xəbər elədim. Ana, dayan. Bir, iki, üç. Hamıya salamlar. Mən anacığımla birlikdə sizi huzurunuza gəlmişik. Hamınızı salamlayırıq. Bu günləri mən anacığımla birlikdə maska reklamı eləyəcəyəm. Hamınızın sevinsin. Sən eləyəcəm. İki nəfər eləyəcəyəm. Anamla birlikdə belə bir gözəl maskanı eləyəcəyəm. Mənim anacığımın istifadə elədiyi maskadır. Hansı istifadə eləmişəm maska? Amma çıxar gözümə sən vurmamışam. Haber reklam bunu. Pox kimi şey yaxacaq mənim sifatim. Mən nə varlığa işim. Mənim anacığımın ən böyük sevdiyi maskalardan biridir. Oo. Mənim anam həmişə üzündə bu maskanı görmüşəm. Mən tovba. Nə bildim ödə? Tovba. Mən maska bıçağa kimi eləməmişəm sifatim. Qırış qırışdır mənim nə maska? Anacığımın ən böyük sevdiyi İngırdor maskası. İngırdoğa. Anam İngırdoq maskası eləyib həmişə üzünə. Cavanlığını İngırdoğa şeydir, borcludur. İngırdoğun maskaları mənim anamın ən sevdiyi. İngırdoğ nə deyə? İngırdoğ. Maska. Yox, anam bu İngırdoğ. Kremin adı İngırdoğ. Bəli. Anam bu maskaları çox sevir. Ha, indi sizə baxa-baxa siz anamın üzünə tətbiq edəcəm. Öz üzümüzə, üzümə də. Mənim üzümə çözəcəm İngırdoğu. Ha, İngırdoğu. Doğar iyi bir dəm. Ana, bəsdir də. İngırdoğ. Ana, zəhmət olmasa saçlarını topla, anacığım. Oo, mən, mən də saçlarımı toplayım. Mənim üzümə çözəcəm İngırdoğ. Tok, anam bunu çok sevir bu maskanı. Ana çok güzel bak maskanı. Ha, ne güzel görsendir ilah fer. Vedre yok şans sıfatın ana. Ne adamı ruhlandır ey. Vedre pisti. Ana vedre sıfat sen de. Ben vedre sıfat anam. Ne güzel. Değil vedre sıfat. Ama pisti. Yo yakışıdı. Ben ne diyeyim? Sıfatım uzundur bana. Vedre desem bana. Ben ne diyeyim oxu? Sen de hemşe. Yakışı. Ama vedre ile hemşe. O şey de ki ana vedre ile hemşe arın yakışı olub da. Niyə? Vedrə bağlıysan da həmişə. Nə bağlayın vedrənə? Sabahatın vedrəsini bağlamış evdə. Tomatı vedrəsi mən niyə bağlayayım? Ben sözün düzün deyirəm. Kim var ki? Yəni, vedrə ilə arın yaxşı da. Yani. Sən niyə? Sən hərdən oradan buradan bir tane söz deyəm, danışsam. Niyə bilər? Qıraq, qıraq deyirsən, ondan buradan qıraq. Nə qınaq? Qıraq, qıraq. Qınaq, qınaq. Qıraq, nə deyir? Qınaq, nə deyir? Heç demə, bir söz demədim ki, aynə. Mən vedrə dedim. Qınaq, vedrə bağlayacağım. Mən utanmıqsam, mənə vedrə deyəcəm, vedrə bağlayıram. Bağlamamısan insana. Sana bir tane söz deyim. Niye böyle böyle onu birden bağlasam ben? Niye deyirəm ki ben? Kızlar bakın bunu buradan açtım. Ha, anamın yüzüne tətbiq eləyəcəm. Anam həmişə bunu özü eləyir. Mən? Hə, indi özü. Mən anamın sifətinə tətbiq eləyəcəm. O, hər halını vurmuşam, çıxacım ona. İndi anamın yüzüne tətbiq eləyim, siz de görün. Tətbiq eləyəcəm, dirəm çözəcəm de. Tətbiq eləyəm nədə xəyət? İndi anamın sifətinə tətbiq eləyirəm. İngırdoğ maskaları mənim anamın ən sevdiyi. Şuan xırk onun, Allah. Anam bu maskanı çox sevir. Anne de açıp ne yapmışam bunu? Ben tuğu bayağı açmışam bunu. Ama tuğu bayağı açmışam bunu. Ama tuğu bayağı açmışam bunu. Hani sen de dediğin de ne ana? Hiç irad olsun. Gözlep de ay Allah. Nasıl tanışam ben deyse? Anam İngırdoğ'un maskası. Ne? Bu dağım attı. Ne oldu? Ne oldu? Üstü gözler batsı ya ana. Yaşın yazaysan. Atı. Bak ana, ana bir tane bak, ana bir tane bak. Ana bakabilirsin de. Sizin var Rahman. Ana bir tane bak. Bana bakın. Telefona. Sizin var Rahman. Aftar ki çok şodun bana. Ne güzel görsen. Ana indiden cavanlaştın sanki. Umur sanki. Ungurduk. He. Ne güzel ana, sanki bir cavan kadın oldun cavanlaştın he. Kızım ungurduk ben ne yiyeceğim? Cavanlaştıracağım yana. Bu ya. Ne yiyeceğim? Sen de ben senden ne yiyeceğim? Dilende kurban olma. Harbiden bilmiyorum. Bu ne kadar acaba yaşıyorsun? Hadi yanda. Ne diyeyim? Ungurduktan danış. Ungurduk. Ne verdin bana? Bunu ben ne yiyeceğim? Hadi yanda kurban ol diyeyim. Ben perdeden ben. Hadi diyeyim. Ben diyeyim de ne diyeyim? Ungurduk verdiler çırptım sıfatıma. Çakız diyeyim lan ungurduk. Sayfet kan yaşayıp vurur vurur. Sıfatıma yok. Ben ungurduk. Qızlar, bacılar, salamlar. Xətiyyə oxşuram, e? Hadi. Mənim anam İngırdoqla cavallaşır. Ooo, İngırdoq mənim qəçir. Sovetkan yaşayıb ilə vuruyor, sifatımda İngırdoqdur. Cavallaşır, elə mi? Kim bu cavallaşan başına? Qabirdə xətiyyə oxşuram, e? Ana, belə demə. İngırdoq. Ana, reklamı belə deyərlər. İngırdoq. Anam İngırdoqla öz kollajenini aldı. Kollajen nədə? Aldım, deyirəm. Ha, hoşum, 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 hoşum. Kızlar, anam bununla öz kolajenini alır həmişə üzünü. Ne kolajen? Ne kadar vermişsin sen buna? Yo, bizə 12 mat verdiler reklam eləmək için. 12 matı kolajen aldın, kolajen aldın? Yok, anam deyilsin, mən kolajenimi aldım kızım bununla. Al kolajeni almamışım, 12 matı ne verirler? Kilo 12 matın başına. 12 matı mı da vermişsin ha? Ben vermemişim, bizə verir. Ana, bunu bizə verir, üstünde de 12 mat bu. 12 matı niye aldın ki? Nedir bu? Kız halibet kaldı da bu kolajendi. Nedir o kolajendi, nedir onlandı. Bir çöpli şey diyorum. Dilek kızın sanki ben dünyaya yeniden geldim. Dünyaya yeniden geldim. Böyle korktum okçuram hala.
Kim mənim kafasını açsam çoxlar mənim qorxarlar. Maskadır da maska. Güzel belə maska olur. Bana ne güzel. Bu ne kadar kalacağım ben yüzümden? Onu silmeye böyle ya. Dilen, klasörüm buna. Dilen gıdalanıram kızım. Gıda böyle gıdalanırlar buna. Su akırı buradan böyle. Gıda bunun içindedir. Korkuram ben yakınladım özümden. Gıda bunun içindedir. Gıda bunun içindedir. Bunun içinde gıda var. Sifatın gıdalanır da ana. Ne olacak? Çok gıdalanır. Sıxadanda ücü sanki sen olmayacaksın. Aa, bak görsünüz ya. He? Aa, bak o renkde olacak. Kılıçlar gideceğim. Kılıçlar hamısı. Bütün kolajeni var alacaksın ana. Kolajeni? He. Şimdi bunun içinde kolajen var. Yapışın çalışır cibatıma. He. Krem gibi. Sabınlaşacaksın da. Şimdi bunu çıkalım gel kendin çimen. Rabbim Allah'ım hiç olmasa bize bir defa reklam versin. He. Kızım bu ne reklam diyor? Sen bunu gülmez. Bura bak. Gözümün biri atladı bir istedi. Bura kolajen. Burnum yanına boyda oluyor. Kolajen şişitti burnum benim. Bu nədir? Bizə ağlıqlarım var. Bu nədir? Kollajen. Kollajen. Bura bak. İndi bu kılıçlar gidəcək də buradan. Gitməlidir da onu. Atıca mən də elə söz verir. Ürən çıxdı ya güzel Allah. Ürən mənə qədə qalmalıdır ya sifətində. Buyurun. 15-20 dəqiqə qalır. Aa, su axır ki onunla. Suyun qalıbı bu insin da. Gel tökə başımı yumurla. Kollajenin qalıbı ona. Kollajen neyini güzel? Mən nə kollajendim? Anamın gözəlliyi kollajeni. İndi mən bundan sonra gecirim çinməliyəm. Kollajen gidəcək də. Ha? Ana özümü necə hissəyirsən? Özümü yerine verirsen bir kabrın çıkan korktan al. Anamın gözelliğini kalajına koyacağım. Kolleje özüm bakalım korkmuş isim var. Burun niye bir şişliyim anam bu yerde? Burun o boyda diye ana. Görsen deşiği de ona göre koyuyorlar. Burun gör ne boyda diye ana. Kızım ben ahırı bu. Kolleje ahırı. Kızlar ahır ki Angry Dog maskasının sonuna geldik. Maşallah çıkır üzümle. İndi anamdaki büyük değişimi göreceksiniz. Bakın, ve ya. Hamınız çok yaşayacaksınız ve bu maskanı siz de Ingrid Dog'a almak isteyeceksiniz. Bakanda yalnız onu çıkmasın bismillah. Ana değişti. Anam ne kadar değişti. Ben öz anamı istedim. Bu kadın kimdir? Tamam, dur şimdi. Bu Ingrid Dog'un başına. Bu Ingrid Dog neyin adı? Söylemedi ki. Anam çok mühteşem değişken. Sana zatı var neler? Ne adı? Ingrid Dog neyin adı? Söylemedi ki. Bak hala dervi mühteşemliğine. Ona iki dakika ki derin mühteşem oldu. Dermin mühteşemliğini, kolajenimi Ingrid Dog'a borçluyum. Hiç ben Ingrid Dog'a borçlu diyoramayız. Ben perde hoşum da gelmek. Ingrid Dog ne adı? Ingrid Dog. Rəng çıxdı. Ağardı nə ana, rəngin ağardı. Oo. Sifətimə sanki bir təravət gəldi. Oy dada, nə təravət, nə təravət. İngildoğdun. Baxın bir də anama yaxından dəyişkənliyə. Mən əvvəl sonrasını anamın qoyaram, baxarsınız. Anamdakı dəyişkənliyə bax. İngildoğ belə eləyir adam. Mən anamı İngildoğla sevirəm. Oo, İngildoğla sevirsən. İngildoğsuz sevə bilməzsən. Siz də İngildoğa. Ağardan xotdan oxşadım elə. Anam kimi gözəlləşir. Ay Allah. Adi nədir heç olmasa. Alın İngildoğ olun siz də. İngildoğ. Bakarsız İngırdoğ'da. Anamın İngırdoğ'u. Hmm.